taksi sürücüləri qiymətlərdən narazıdır. Hamısı yox, bəziləri və biz də bu barədə bir video material hazırlamışıq. Onları dinləmişik, eyni zamanda bu mövzuya işıq salmışıq. Son zamanlar taksi şirkətlərində çalışan sürücülər kütləvi halda işdən çıxır. Sürücülərin kütləvi halda işdən çıxmasının əsas səbəbi qiymətdir, gündəlik qazancdır. Bəli, əksər taksi sürücüləri hesab edirlər ki, onların müştərinin apardığı məsafəyə görə ödənilən, təyin olunan qiymət çox azdır. Buradan razını 2 manata maşın sürərlər. 2 manat, yəni mənim heç yanacağım eləmir də belə baxanda. Elə bir vaxtda elə qiymətlər qoyurlar ki, ağla gəlməz qiymətlər olur da. Yəni həddindən artıq çox aşağı qiymətdir. Ortada qazanan kimdir? Sərnişindir, bir də ki, sifariş verəndir. Sürücü burada heç də qazanmır. Əlbəttə, anormal qiymətdir. Mən o sürücülərə deyirəm ki, işləməsinlər də sadəcə olaraq. Elə qiymət yazırsa işləməsinlər də o şirkətlərdə. Əziyyətinə dəyməz. Günlük nə qədər qazanırsınız? Vay belə deyək, əgər sir deyəsə. Günü hardasa 40 manat, 50 manat. İndi çox olan günlərdə təmiz qazanır. 40 manat, 50 manat. Təkcə benzindən ibarət deyil bu maşın. Onun yağı var. Mən bu maşına 100 manat ayda yağ verir. 2 ayda, 1 ayda 2 dəfə yağ dəyişilir. 2 manata, 2 manata maşın sürəndə, yəni alınan bir şey deyil də. Sürücülərin getdiyi məsafəyə görə yox, bir günlük qazancını hesablayan taksi şirkətləri isə qiymətlərin elə də aşağı olmadığını bildirirlər. Əgər şikayət edirsə sürücü ki, mən məsafədən ucuz sürürəm, günün sonunda da bir qəşəng rəqəm deyir də. Ekspertlər isə deyir ki, bugün sayı gündən günə artan taksi şirkətləri sürücüləri istismar edirlər. Onlar fikirləşirlər ki, gün ərzində sürücülərə xeyli müştəri verirlər və bu da yaxşıdır. Amma konkret olaraq istismardan söhbət gedir. Çünki onlar deyir ki, gün ərzində mən ona 100 müştəri yönləndirirəm. O da təxminən bir 70 manat, 80 manat pul qazanır. Amma baxın görün, o 100 sərnişini aparıb gətirinə qədər bu adam nə qədər işləyir? Saat 8-dən axşam saat 10-a kimi. Gecə gündüz çalışan sürücünün də həm sağlamlığı əldən gedir, həm də avtomobili sıradan çıxır. İş saatı, əmək hüquqları pozulur, pozulur. Sürücünün bütün əsəbləri, vaxtı, avtomobilin istismar dövrü gedir, gedir. Yaxşı, onda burada sürücü nə qazanır? Gözə görünən o 50 manat, 70 manat pulu görür. Sonra aparır bir dəfə mühərriki yığdıranda, o boyda xərc. Təkərləri dəyişəndə yenə həmən xərc. Bir də görürsünüz, 3 aydan sonra düşdü həkimə. Ekspertlər deyir ki, məsələnin bir dəfəlik həlli hazırda ölkədə bu sektorda olan pərakəndəliyə son qoymaq və vahid taksi platformasının yaradılmasıdır. Əks təqdirdə daha çox müştəri cəlb etmək üçün bir-biri ilə rəqabət aparan və qiymətləri aşağı salan taksi şirkətləri sürücüləri istismar etməyə də davam edəcəklər.